Salam Azərbaycan, salam dəyərli televizya izləyiciləri. Zamanında proqramımızın növbəti buraxılışı efirdədir. Zaman dayanmaq bilmir, zaman sürətlə dəyişir, amma onu idarə etmək bizim öz əlimizdədir. Odur ki, biz həmişə istənilən vəziyyəti anında və məqamında dəyərləndirməli və zamanında addımlar atmalıyıq. Zamanında atılan addımlar isə bütün uğurların başlanğıcıdır. Elə biz də zamanında görüşünüzə gəldik ki, daha bir önəmli və aktual mövzunu müzakir edək və sizi məlumatlandıraq. Məlum olduğu kimi Azərbaycan 30 il müddətində haqsız bir münaqişəyə cəlb olundu və demək olar ki Azərbaycan əraziləri 20% Ermənlər tərəfindən işğal edildi və bu işğal nəticəsində 1 milyona yaxın Azərbaycanlı öz atababa yurdlarını tərk etmək məcburiyyətində qaldılar. Təkcə bununla yekunlaşmayan bu münaqişənin fəsaddarı əslində sonrakı mərhələdə bizim 10 minlərlə vətəndaşımızın qətli yetirilməsi, 10 minlərlə insanlarımızın əlil olması və onların bütün varidadlarının dağıdılması ilə nəticələndi. Hələ bu azmış kimi ərazilərimiz də ermənlərin terroruna məruz qaldı, həm ekoloji terrora, eyni zamanda milli məndəni irsimiz tamamı ilə dağıldı. Tariximizdə Erməni terroruna məruz qaldı. İstər 44 günlük savaşa qədərki dövrdə, istərsə də 44 günlük savaştan sonra təcavüzkar Ermənistan beynəlxalq hüququn norma və prinsiplərini kobud şəkildə pozaraq ümumilikdə özünün təcavüzkar əməllərini və bəşəri cinayətini davam etdirdi. Bütün bu addımlar əslində Silahlı münaqişələr zamanı mülki şəxslərin müdafiəsinə dair 1949-cu il Cenevrə konvensiyasının tələblərinin də çobud şəkildə pozulması idi. Ötən dövr ərzində beynəlxalq ictimaiyyət ümumilikdə dünya nədənsə ermənilərin bu təcavüzkar əməllərinə göz yummaqda davam etdi. Hazırda da proses eyni istiqamətdə davam edir və dünyanın ikili standartı nədənsə beynəlxalq hüququn norma və prinsiplərinin tanınmasına xidmət etmir. Biz bugünkü proqramımızda Ermənistanın müharibə cinayətlərini müzakirə edəcəyik. Odur ki, vaxt itirmədən istərdim bugünkü müzakirədə iştirak edən qonaqlarımızı sizə təqdim edim. Bakır Quliyev, tarixçi eyni zamanda Yevlax rayon Kövər kənd tam orta məktəbin müəllimi. Hoş gördük. Hoş gəlmisiniz. Digər qonağımız Qurban Vahidovdur. Qurban Vahidov hərbi ekspert, eyni zamanda təhsilinin ustası, doktorantıdır və araşdırmacıdır. Qurban müəllim sizdə xoş gördük. Hoş gördük. Qurban müəllim, istərdim öncə sizdən başlayaq. Hər kəsə bəllidir ki, Ermənistanın Azərbaycana qarşı apardığı təcavüzkar siyasət Azərbaycan dövləti tərəfindən, Azərbaycan ictimaiyyəti tərəfindən, media qurumları tərəfindən bütün dünyaya çatdırılma istiqamətində addımlarla yada qaldı. Amma buna rəğmən bizim beynəlxalq aləmə təqdim elədiyimiz sənədlər, beynəlxalq təqdim etdiyimiz faktlar nədənsə ictimai beynəlxalq ictimaiyyət tərəfindən hüquqi qüvvəyə minmədi. Necə deyirlər, yenə də dünya özünün ikili standartını ortaya qoydu. Dünyanı idarə edən əsas dövlətlər, əsas güclər Ermənistan-Azərbaycan arasındakı münaqişədə də əslində tərəf tutdular. Təcavüzkarın, terrorçu dövlətin yanında oldular. Sizcə bunun əsas səbəbləri nədən qaynaqlanır? 1990-cı ilin sonlarından başlayaraq Sovet rəhbərliyi tərəfindən təmsil olunan ermənilər və onların havadarları, o cümlədən Ermənistan, keçmiş Ermənistan SSR-in rəhbərliyi və erməni diasporası Azərbaycan xalqına qarşı və tarixi torpaqlarına ərazi iddiaları ilə çıxış etməyə başladılar, etnik təmizlənmə və sonda müharibə ilə nəticələnən böyük bir fəlakətə gətirib çıxartdılar. Yəni bu məsələnin başlanmasında Əsasən də Ermənistanda mövcud olan fəaliyyət göstərən faşist daşnak rəhbərliyi əsas rol oynamışdır. 1988-ci ilin sonlarından başlayaraq Ermənistan ərazisində yaşayan 300 min əhalimizin deportasiya edilməsi bir də onu göstərir ki, bu Ermənistanın o dediyiniz kimi havadarları onlar bu işlərdə yaxından dəstək olur, yaxından iştirak köməkli edirdilər. Mən sizə ə, bir dənə bir misal çəkib, yəni ki, tanırsınız, Rusiyada Nevzorov ə, soyadı məşhur bir jurnalist var. O jurnalist ə, həm 1-ci və 2-ci Rus-Çeçen müharibəsinin olduğu kimi, o cümlə gəlib Qarabağlı çəkişlər aparmışdı. Və o çəkişlərdə Nevzorov açıq aydın göstərir ki, Ermənistan tərəfdə, yəni erməni tərəfində muzla ə, Rusiyanın elitni ə, Puskov desant diviziyası savaşıb. Yəni bu tək ermənilərin ə, gücünə aid olan məsələ değildi. Yəni Rusiyanın o böyük bir peşəkar hazırlıqlı yüksək desant diviziyası, o cümlədən xaricdən, Fransadan, Amerikadan, Livanddan, Suriyadan və sər yerdən gəlmiş terrorçular Azərbaycan torpaqlar işğal edilməsində, etnik soyuqruba məruz qalmasında böyük beləlik əməkləri iştirakçıları olmuşdur. O qaldı ki, beynəlxalq səviyyədə tanınmamasının sə səbəb. Yəni mən sizə yenə yəni bir daha bir misalla çəkəcəm. Təbii ki, bunlar hamısı ə, mən digər birnəlxalq imperializmin ə, uğursuz dövlət olan Ermənistanın yanında olmasının başıca səbəblərindən biri odur ki, bunlar ə bütün gücünü, səyini türk dünyası mübarizəyə həsr eliyiblər. Və bundan da beynəlxalq imperializm, Fransasıdır, Amerikasıdır və digər ölkələr istifadə edirlər. Türkiyə və Azərbaycanı təziq üçün istifadə edirlər. Onları məsəl müəyyən məsələlərdə qarşı kəşmək, önünü kəsmək üçün bundan çox məharətlə istifadə edirlər bu məsələlərdə. 1980-ci illərin sonlarında, yəni bir misal çəkəcəm sizə, Ronald Reagan adlı bir prezident seçildi. Kaliforniya ştatının губернаtor idi. O prezident seçiləndə Kaliforniyada yaşayan ermənilərə söz vermişdi ki, səsinizi mənə verin və mən sizə erməni məsələsində, erməni soyuqu məsələsində sizə köməkçi olacağam. Və ermənlərin dəstəyini alandan sonra və prezident seçiləndən sonra öz administrasiyadan tapşırıq verir ki, örgənin bu erməni soyqırımı dırası nə məsələdir. Onun administrasiyası bu işə baş vurur. Təbii ki, bilirsiniz də, indi dünyanın nəhəng ölkələrindən biri də Amerikadır. Yəni onun əldə edə bilə, biləcəyi bir məlumat demək olar ki, yoxdur. Yəni onlar hər şey nəylə ola bilirlər? Məlumatları əldə edə bilirlər. Onlar analiz aparırlar, araşdırırlar və belə bir nəticəyə gəlirlər ki, heç bir soyqırım, erməni soyqırığı olmamışdır eksine Ermənlilər 1915-ci ildən 20-ilə qədər ə, Türkiyədə ə, 2 milyonə yaxın türk insanını qətləyiblər. Və bununla da o kitaba belə deyək bağlayırlar və məruzə edirlər ki, Reyqanə məsələ belədir. Və ondan ə, sonra Reyqan o soyqırım məsələsini tanımır ta ki bu Biden o demokrat Biden hakimətə gələnə qədər. Qurbanım, biz fikirlərimizi ümumiləşdirsək, belə bir qənaətə gələrik ki, əslində müharibə cinayətləri Ermənistan tərəfindən təkcə 80-ci illərin sonu, 90-cı illərin əvvəlində deyil, elə məs 20-ci əsrin əvvəllərindən başlayıbdı onların o müharibə cinayətləri. Tam doğru. Tam doğru. 15-20-ci illər ərzində, yəni bildiyiniz kimi, I Dünya Savaşı başlayanda Ə birinci dünya səvaşında Türkiyənin müttəfiqi Avstriya-Macaristan, İtaliya və Almaniya idi. Və o ittifaqda Türkiyə müharibəyə qoşulmuşdu. Antantan tərkibində isə Rusiya müharibəyə cəlb edildi və Türkiyəyə Qafqaz istiqamətlərindən hücum oldu. Və çox maraqlıdır ki, bu hücumda indi ermənilər deyir ki, biz soyqurma məruz qalmışıq. Amma tarixçilər, araşdırmacılar üzə çıxarddılar ki, ermənilər orada heç də dincə olmayıblar. Onlar əksinə silahlı olublar. Onlar Osmanlı Türkiyəsinə, yaşadıkları ölkəyə xəyanət ediblər. And içdikləri o hərbi sadaqətə xəyanət edib işğalçının tərəfində vuruşublar. Bu heç də o demək deyil ki, onlar dincə olublar. Yəni Türkiyədə dincə haliqətlə yetirilməyibdi. Əksinə əlində silah olan işğalçı ölkəyənin yanında olan, işğalçı ölkə ilə bərabər birləşib Türkiyəni işğal edən bir satqınlara yanında olubdu. Türk ə, Ermənilər. Və bu səbəbdən də ə, Ermənilərin orada törətdikləri vəhşiliklər hətta ə, zaman görmüş, ondan sonra dünya siyasətində belə deyək ki, dünya çapında ə, siyasi hadisələrdə ə, deyək ə, öndə olan Rus zabitlərini, rus generallarını dəhşətə gətirirdi. Hətta məndə olan məlumata görə ə, rus ordusunun, o çar ordusunun zabitləri ə, ə, rus hökumdarı o tsara telegram vururdular ki, əla həzrət imperator siz erməni cəza dəstərlərini rus koşulları ilə bərabər hərəkət etməsinə izin verməyiniz. Çünki onlar Rus şərəfinə, Rus silahını şərəf gətirmirlər. Əksinə Rusiyanı belə deyək ki, Rus qoşunlarını qaddar işğalçı bir dövlət kimi tanıdılar. Və ondan sonra Ruslar, Rus sahibləri onların bu hərəkətləri, yəni vicdanı olan ozadegan əsl Rus sahibləri Ermənlərlə bərabər hərəkət etməyə də ə, çalışırdılar. Hətta Sovetlər çatmışdı ki, yəni ondan sonra ermənilər artıq başı gecə reydlər eləyirdilər. Yəni rus əskərləri, huzu zabitləri istirahətdə olarkən onlar gecələr hücum eləyib türk kəndlərində, hansı ki o türk kəndləri ki, onların kişiləri Cahan Savaşında, Dünya müharibəsində kənddə qalan qocalar, qadınlar, uşaqlardı. Yəni ermənilinin gücü ona çatırdı ki, o vəhşiliyi Silahsız, əlsiz, ayaqsız qocaları, qadınları və uşaqları qətllə yetirib kütləvi şəkildə məzarlığa kömürdülər onlar. Hətta o səviyyə çatmışdı ki, onlar insanları məscidə doldururdular. Yəni e, söhbət 15-20-ci illərdən gedir. Məscidlərə doldurub diridiriyandırırdılar. Bu da istər-istəməz o dövrdə, eee, deyək, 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 fəaliyyətdə olan Rus ordusunun zabitlərini də dəhşətə gətirirdi. Yəni faktlar var, məlumatlar var. Yəni bu artıq Fransa mətbuatında olan məlumatlardır ki, Ermənilərin 300.000-ə yaxın ordusu olub. İşğalçı tərəfində savaşan vuruşad. Və bu günləri Ermənilərin o soyqırım iddiası ilə dünyaya çıxması bu tamamilə kökündən səf və təhribatçı bir hər hərəkətlərdir. Yəni üzürəm soyqırım o vaxt olur ki, ə, müəyyən bir ölkə öz ərazisində yaşayan dinç dinşə insanları, qocaları, qadınlar, uşaqları qətlə yetirir. Bəli, məsələn etnik mənsubiyyətinin, mənsubiyyəti baxımından, mənsubiyyəti bəq. məsəl üçün hər hansı bir millətə mənsubiyyəti baxımından qətlə yetirir. Bunlar tamamilə olmayıb. 15-20-ci illərdə, yəni ermənilər əlində silah yaşadığı dövlətə xəyanət edərək xeyrətəri işğacı tərəfində savaşırmışdılar. Bəli, ermənilər həqiqətən də öz məkərlərini təhkim müharibə dövründə yox İkinci dövrdə deyiblər. Elə məs 49-50-ci illərdə baş vermiş kütləvi departasiyalarda onu göstərir ki, ermənlərin təcavüzkar əməli etnik təmizləmə siyasətləri təhcim müharibə dövrü üçün keçərli deyil. Onlar dinç dövrdə də bu əməllərini davam etdiriblər. Başına müəllim, siz həm də münaqişədən əziyyət çəkən bir şəxsisiz, eyni zamanda müharibə cinayətlərinə şahidlik ediyən bir insansınız. Çünki sizin də yaşadığınız, doğulduğunuz, doğma torpaqlar məs Erməni təcavüzünə məruz qalıb. Biz tarixin e, belə deyək, bir qədər keçmişinə səyahət elədik, amma yaxın tariximizə gələk. 30 il bundan öncəki hadisələr, 80-ci illərin sonunda başlanan və 90-cı illərdə artı özünün kliminasiya nöqtəsində çatən hadisələrə gələk. Sizin həmin dövrdə 91-93-cü illər dövründə Ermənnlər tərəfindən məruz qaldığınız həmin o təcavüzkar əməllər barədə eyni zamanda onların dinc əhaliyə yönəlik müharibə cinayətləri barədə danışaq buyurun. Bəli, İnqilab müəllim çox kədərli, çox ağır mövzudur. Erməni soyqırımı, Erməni genosidi annay ship bütün dünyada deyirlər ki, hər bir tərəfindən eyni dərəcədə qəbul edilmiş bir səviyyədə deyil. Bizə də ən çox üzən, bizə də ən çox kədərləndirən məqam odur ki, bir neçə xalqın etnik cəhtdən başqa bir xalqın belə də yırtdan və siyasi tarixinə hesablanmış o viran edici o yürüüşlərindən belə düz Bugünkü müasir dövrə qədər o xalqın başına gətirdiklər, əzab-eziyyətlər hamısı yazılıb, hamısı qəbul edilib. Almanların da, rusların da və başqa xalqların da. Amma nədən dünya sur, nədən Ermənlərin arxasında da, nədən soyqırım qəbul edilmir? Gecə-günüz ancaq onlara qarşı soyqırım olduğu iddia edilir. Kökündən yanlış bir ifadədir bu. 1988-ci ildə Qərbi Azərbaycan torpaqlarından başlanan etnik təmizləmə pərdəsi adı altında bu köçürmə siyasəti bizə çox baha vaşa gəldi. 230, bəzi mənbələrdə isə 300.000-ə yaxın ıı, bizim türklər, belə də deyildi, azərbaycanlılar özləri də baba torpaqlarından köçürüldül məcburən. Nəticədə nə baş verdi? Erməni soyqırımı, erməni genosidi silsilə şəkildə davam etdi yönəli yolun. Bəli, soyqırımlar. Dünya praktikasında ümumiyyətlə bunu kodeksləşdirəndə e, 4 dərəcədə öyrənilir. Yəni müharibə cinayətçilliyi var, e, soyqırım var, e, sonra hərbi cinayətçilik var və şəxsiyyətlərə qarşı cinayətçilik var. Amma Ermənilər elə ustalıqla soyqırıma gətirirdilər ki, bir neçə soyqırım, bir neçə müharibə cinayətçilliyi sanki sintetik şəkildə bir-birinin içində gedirdi. Müharibət cinəhcəllığı dəndə 34 il ərzində 1988-ci ildən 2000, belə də deyək 22-ci ilə qədər olan dövrü araşdıranda vallahi nə yazmaqla, nə danışmaqla qutan deyil. Çünki minlərlə, o minlərlə, 100 minlərlə sənəd hamısı Azərbaycan xalqının başına gələn bəlalardan xəbər verir. amma gör necə üzr istirəm ə, arsız millətdir ki çıxıb televiziyada deyirlər ki 300-ə yaxın bizim ə, cinayət məsuliyyətinə cəlb edilən adamlarımız var Ermənistanda. Maraqlıdır onlar kimdir? Hansı cinayət məsuliyyətinə cəlb ediliblər? Əksinə onlar bir-birlərini ittiham etdikləri sənədləri dünyaya sanki ə, başqa bir ə, xalqa, başqa bir dövlətə qarşı, güya Ermənlərin etdikləri cinayətkarlığın Ə, araşdırılması sənəd kimi təqdim edilər. Mən heç təsəvvür edə bilmərəm ki, Ermənistanda Ermənlərin əlində bir dənə də sənəd ə, göstərə bilməzlər ki, biz bir Ermənini məhkəmə etmişik. Nə Erməni terrorunda, nə ekoterrorda, nə soyqırımda, nə Türklər Azərbaycanlara səfirliklə, konsulluğa hücumlar Avropada, bütün dünyada mülki vətəndaşlara, hərbçilərə, heç bir sferada, heç bir müstəvidə Ermənistanda heç bir sənəd vağış məsələdə yoxdur. Yəni bu sanki dünyanın gözünə bir kül fürmək kimi bir şeydir. Biz bunları qəbul etmirik. Biz düzgün yoldayıq. Mən özüm də Zəngəzurdanam. Yəni Laçın torpağındanam. Mənim doğma kəndim də işğal altında idi. Sonuncu dəfə, yəni 32 il bundan qabaq Laçından çıxdığımdır. Amma indi məlum olur ki, kəndlərimizi dağıdıblar, məktəblərimizi yer üzündən siliblər heçnə yoxdur, daş daş üstə qalmayıb. Əlimizdə nə gəlir, başqa nə edə bilərik ki? Amma apardığımız tədqiqatlar, araşdırmalar onu bir daha sübut edir ki, bu tək ermənlərin işi deyilmiş. Burada e, İranın, Ermənlərin, ümumiyyətlə Azərbaycanın Qarabağ torpağında amansız bir, necə deyim, apardıqları bir cinayətkarlığın bariz izləri var. Belə konkret desək, əcnəbi muzluların terror qruplaşmaları şəklində Qarabağa gətirilməsi Qurban Məhəmməd bəyə qurban oladı. Suriyadan, Libanondan, eyni zamanda İran'dan, Amerika Birləşmiş Ştatlarından, Avropadan, müxtəlif ölkələrdən, Avropanın və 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 müxtəlif ölkələrindən həmin muzlu terrorçular Qarabağa yerləşdirildi və elə bunun bariz nümunəsi var. Onların o fəaliyyətlərinin nəticəsi olaraq biz sadalaya bilərik əlil ətlərin ballı qayda kütləvi şəkildə qətli. qətli Qaradağlıda insanların kütləvi şəkildə qətli. Qarab, ə, Ağdabanda insanların kütləvi şəkildə Kəlbəcə qətli edilməsi. Kəlbəcər rayonunun Ağdaban kəndində. Əli, Eyni zamanda Ağlılı Şəlli kəndində. Şəlli, yəni Şəllidə, Xaltıda bu saymaqla deməyə çox qurtarmaq olmur. Əli. Bütün bunların hər birisi və təbii ki, Xocalı soyqırımı, Xocalı qətliamı da bunların kulminasiya nöqtəsi idi. Bunun özü məsəl müharibə cinayətlərinin və bu münasibətdir ki, bu gün beynəxalq aləm, beynəxalq arena nədənsə Bək bu qətlişmiş. faciələri, bu qətliamları görməzdən gəlir. Biz əsas məsələlərimizi məhz bunun üzərində fokuslaşdırma, çünki bu bəli. heç də uzaq tarix deyil, yaxın tarixdir. Bunun video görüntüləri var, fotoları bəli. var. E, yəni kifayət qədər xronika olmasaq Bəl haqqlar mövcuddur. Bəli. Bir də inqilab müəllimə Mən bir faktı sitatiyim. İndi düzdür, ermənlərdən danışırıq, amma onda tamaşaçılarımız e, məhənnəçlisindən təhəssislər ki, Ermənlərin arxasında duran qüvvə olmasaydı, bu qədər dünya miqyasında onlar irəliyə gedə bilməzdilər. Erməni və yoxsa Ermənistan kimdir ki, Birləşmiş Millətlər Təşkilatının 4 qətnaməsinə əməl etməsin. Əgər Birləşmiş Millətlər Təşkilatı bütün dünyada bu məzlumların, insanların hüquqlarının yeganə bir ümid verici bir təşkilatıdırsa, 4 qətnaməni yerinə yetirməməyə belə cürətmi olar? Və yoxsa Varbə təzə başlayanda mən sizin dediyinizlə razıyam. Bizim, e, deməli, çox hörmətli generalımız e, Hökmat Mirzayevin bir açıqlaması var. Deyir ki, bizim e, yaşma hərbi birləşmələrinin Qarabağda apardıqları hmm, deməli, antiterrormu deyək, əks hücum əməliyyatlar. əməliyyatları zaman ilk zamanlar elə səslənirdi. Ələ keçirdiyimiz insanların o cəsədləri arasında, yəni Mundirlərin cibindən də tapdığımız sənədlər bir daha sübut edir ki, Azərbaycanda PKK, YPG ünsürləri var və onlar bizə qarşı döyüşüb. Və demək olar ki, qısa müddət ərzində Ermənistan ordusuna hərbi təlimdə keçiblər. Amma çox qısa müddətdə onların hamısı məhv edildi. Çox sürətlə onların hamısı Qarabağ tərəfindən yağıştırıldı. İkincisi də 44 günlü Vətən Savaşı bir də bunu sübut etdi ki, Azərbaycan hər bir şeyə qadirdir. Suikr mənasız qalsaq da, dünya qəbul etməsə də, müharibə cinayətçilliyi baş verib getsə də, insanlarımıza qarşı terror aktları baş versə də, biz mərd, yenilmez, məğrur xalqıq. Biz toparlandıq. Həqiqətən danışanda adam qəhər boğunur. Biz məğrur, qürurlu çıxdıq bu müharibədən. Yəni sabah istənilən bir jurnalist, e, müəllim adını qeyd elədi. Rus jurnalisti gəlib canlı canlı çəkirmiş, indi də var idi. Amma bu zamanda çox maraqlıdır ki, bizi istənməyən bir ölkənin jurnalistləri artıq Azərbaycan tərəfindən çıxış edib, həm Moskvada siyasi dilemma qarşısında qalan da velişlərdə, diskusiyalarda, həm də Qarabağ cəbhəsində Azərbaycan haqq işini e, tərəfinə saxladılar. Bu gün 1949-cu il Cenevrə konvensiyasının qərarlarını çobut sürətlə pozan Ermənistana və ciddi təhdidlər olmur. Nəyə görə olmur? Biz bilirik ki, bunların arxasında dayanan yeganə bir qüvvə Rusiya olubdu. Amma indi dünya siyasəti, dünya düzəni elə bir səviyyəyə gəlib çatdı ki, artıq Rəcəb Təyib Ərdoğan Təbrincə desək, dünya beş dövlətin on dodağı arasına sığmır. Bu gün dünya siyasət meydanında öz sözünü deyən Rəcəb Tayyib Ərdoğan Eyni zamanda bizim çox hörmətli cənab prezidentimiz açıq şəkildə bəyan edirlər ki, artıq Birləşmiş Millətlər Təşkilatının qərar və nizamlamalarına dəyişiklik edilməlidir, yeni dünya düzəni olmalıdır, artıq dünyanın bu böyük dövlətlərinin siyasət meydanında hecm olunmasına son qoyulmalıdır. Əslində ə, son günlər baş verən hadisələr, xüsusən də Praqa görüşü, Praqa görüşlərindən sonra bizim cənab prezidentin Qırğızstan səfəri, ardından Qazaxstan səfəri, Astanada keçirilən görüşlər bütün bunların hər birisi onu deməyə əsas verir ki, artıq dünya gücləri, bəli, bu güclər Türk dünyası ilə hesablaşmaq məcburiyyətində olacaqlar və bugünkü hadisələrin inkişafı və ümumilikdə dünya siyasi düzənində baş verən olaylar bunu bəli. deməyə əsas verir. Qurbanım, mən istəyərdim ə, biz qayda konkret olaraq 27 sentyabr, 10 noyabr tarixlərinə çünki həmin tarixlər ərzində ə, Ermənistan silahlı qüvvələri tərəfindən Azərbaycana kütləvi şəkildə ə, ziyanlar vuruldu. Burada söhbət təkcə maddi zeyandan getmir və təbii ki, burada ən önəmli məsələ insan faktorudur. Və məhz həmin döyəm ərzində Azərbaycanda dincə halının, mülki halının yaşandığı yerlərə 30 minlərdən artıq mərmə atıldı, 227 raket atıldı Azərbaycan ərazisinə. Təbii ki, burada söhbət bizim tarixi şəhərimiz Gəncədən, Bərdədən, Tərtərdən, eyni zamanda Mingəçevirdən, yəni bütün bu ərazilər Erməni terroruna məruz qalan ərazilər kimi Nə yazığı ki, qara hərflərlə tarixin yadına getdi və ermənilərin bilavasitə o müharibə prinsiplərindən kənara çıxaraq dinc insanları hədəfə alması bir daha özünü göstərdi. Və bu gün də ermənilər əslində baxmayaraq ki, sözdə onlar deyirlər ki, azərbaycanlılar güya müharibə dövründə onların mülki insanlarına qarşı ə, silah işlədiblər, amma bir nəfər tapıb ortaya çıxara bilmədilər ki, onun nümunə olaraq göstərsinlər. Gəlin ə, konkret qaydaq ə, bizə qarşı yönəlmiş mürkin sallarlarımıza qarşı yönəlmiş həmin cinayətlərə və o hadisələrə bir nəzər salaq və o haqqları düşünürəm ki, biz təkcə indi yox, dəfələrlə ilə o haqqları biz səsləndirməli yeyfirdən və bunu dünyaya çatdırmalıyıq, buyurun. Deməli, İnqilab müəllim, fikrimə Winston Çerçil'in bir sözü ilə başlamaq istəyirəm. Yəni bildiyiniz kimi Çerçil II Dünya müharibəsində İngiltərənin baş naziri olub. Belə bir fikir söyləmişdi ki, zaman gələcək faşistlər anti-faşist olacaqdı. Yəni bu, bu gündən onun dediyi sözlər necə də uyğunlaşır, necə də doğru gəlir, üst-üstə düşür. Bir dənə də misalı, yəni indi bu günlərin Azərbaycan iqtisaimayətini narahat edən Fransa məsələsi və həmkarımızın qeyd etdiyi kimi BMT Təhlükəsiz Şurasının 5 üzvü də Ərdoğanın o Sayın Ərdoğanın o fikri ki, dünya 5-dən böyükdür. Və çox maraqlı bir fakt var ki, fransızlar necə düşdülər Təhlükəsiz Şurasının üzülüyünə. Yəni bildiyiniz kimi Fransa 40-cı ildə bir həftə ərzində Almaniya tərəfindən işğal olundu. Heç demə ola ki, döyüşmədən. Yəni Fransa kimi nəhəng bir ölkə məğlub oldu və 45-ci ildə müharibəsinin müharibənin yekunlarına dair keçirilən Potsdam sülh konfransında amerikanlar Fransa'nı təhlükəsizdir, o BMT-nin belə deyək ki, üzvü kimi, tərkəz üzvü kimi təklif edirlər. O zaman Nürnbürg prosesində olan alman generallar gülürlər və əl uzadırlar fransızlara ki, siz bularmı təklif edirsiniz? Yəni gülüşdür də. Öz torpağını müdafiə edə bilməyən, qoyub qaçan bir xalqı bəli, dövlət qismində orada təmsilçiliyinə icazə verirsiniz. 5 nəfərlə deyək ki, ölkələri biri də Fransa. Yəni bu Fransa barəsində. Həmkarım çox da doğru qeyd elədi bir də bu Azərbaycan əskeri məsələsində. Yəni 1-ci Qarabağ savaşı ilə 2-ci Qarabağ savaşı arasında böyük bir fərq oldu. 1-ci Qarabağ savaşı bizi elə bir vaxtda yaxaladı ki, yəni Erməni 70 il hazırlamışdı o Qarabağ savaşına. Hazırlıq idi, həm ideoloji baxımdan hazırlıq idi, həm silahlanma baxımından, yəni hər cür silahlar da gəlirdi, onların o zavodlarında gizli silahlar da hazırlayırdılar, o minalar da hazırlayırdılar. Yəni onlar hazırlamışdılar. Diyim ki, o terrorçu dəstələr də gəlmişdi. Amma Azərbaycan xalqı, yəni o dövrdə, yəni bir yaşamış insan kimi mən də şahid idi ki, biz hazır değildik o müharibəyə. Hər tərəfli hazır değildi. Çünki gözləmirik ki, məsələn, SSR adı məkanında yaşadığımız bir dövrdə, bir dövlətdə təcavüzkar Ermənistan bu addımları ata bilsin. Yəni bu bizə ilk növbədə ilk anlarda qəribə gəlirdi. Nə üçün biz I Qarabağ müharibəsində məsəl bu qədər belə deyək ki, ə, güc göstərə bilmədik. Təbii ki, dediyimiz kimi ordumuzun olmaması və bizim ə, hərbi ehtiyat potensialımızın aşağı olması, həm hərbi bilik səviyyəsindən, həm texniki hazırlıq səviyyəsindən aşağı olmamızdan ibarət idi. Yəni o dövrə yaşayan insanlar bilirlər ki, Sovet dövründə Ə, Azərbaycanlıları əsasən orduda xidmətə çağırırdılar. Onu tikinti, tikinti batalyonlarına çağırırdılar ki, yəni bunlar silahla tanış olmasınlar, döyüşən ə, belə deyək, döyüş hərbi nizam hərbi sələrləndə xidmət etməsinlər, texnika ilə məsəl rəftarı bacarmasınlar. O cümlədən çar rus dövründə bu belə olmuşdu. Yəni çar rus dövründə misalmandan can vergisi alırdılar, orduya aparmırdılar. Amma Ermənni, Gürcün orduya aparıb onları silahla rəftar etməyi, döyüşməyi oyadırdılar. Amma buna baxmayaraq, eee, prezident İlham Əliyevin dövründə Azərbaycan ordusu elə bir yüksək həddə, yüksək səviyyə çatdı ki, artıq Azərbaycan ordusunu o qabiliyyətini, döyüş bacarığını dünya ölkələrinin böyük aparıcı o güclər ə, güclü ölkələrlə mübahisə edirdilər. Bu özü çox böyük nailiyyət idi. Çox böyük nailiyyət. eee Mən sizə bir fakt deyim, mən Azərbaycan ordusunun gücü barəsində. Bilirsiniz, hər bir deyilən söz faktə əsaslansa, o daha belə deyək ki, effektli ə, olacaq. Effektiv olacaqdır. Vətən müharibəsində Ermənlərin Vahan Asatryan adlı bir polkovniki var idi. İndi bizdə yaşma gedir, onlarda da 022 gedir. Güya ki, xüsusi təyinatlı dəstələr. Həmin o Erməni polkovniki, Ermənlər nüflettirmişdilər, ölməzdirdi, belə qəhrəmandı, vəsair vəsair, nüflettirmişdilər. Ancaq Hadrutda oktyobrunun 12-sində bizim su taynatlarımız həmin polkovniki izləyərək, yəni bu Ermənlərin özünün dediyi məlumatdır. Həmin o gorbaqör olan polkovnikin qoğumu bir dənə qadın var. İndi yadına çıxırı soyadı. O deyir ki, mən əlaqə saxladım. Dedi ki, az türklər deyir, Hadurda giriblər, döyüşlər gedir, vəziyyət çətindi də. Və deyir, Azərbaycanlılar onu izləyərək xüsusi təyinatdılar, öldürüblər. Yəni bu özü balaca şey deyil. Yəni ki, bizim o xüsusi təyinatların gücünü, bacarığını, qabiliyyətini, yəni yüksək peşəkarlıq səviyyəsində hazırlanmasının göstəricisidir. Yəni e, təbii ki, bunlar hamısı Bizim hörmətli prezidentimiz İlham Əliyevin belə deyək, məqsəd yönlü və gələcəy hesablanmış, belə deyək ki, fəaliyyət nəticəsində oldu. Qalıldı ki, o terror məsələsinə, yəni 44 günlük müharibədə Erməni terroru, yəni dincə haliyə qarşı bizim sənaye şəhərlərimizə, rayonlarımıza qarşı etdiyi törətdikləri o raket atışları, skadlarla, ondan sonra Elbrus tipli taktiki raketlərindən və çox maraqlıdır ki bunu əmin o dediyimiz xristian Avropası və Amerikası görmədi. Və o barədə nəsinə BMT-nin Təhlükəsiz Şurasında, nə ATƏT-də, nə ə, beynəlxalq cinayət ə, məhkəməsində heç bir yerdə bu məsələlər müzakirə olunmadı. Kromun baxmayaraq ki, üzr istəyirəm, baxmayaraq ki, həmin gün Ə qardaş Türkiyənin telekanalları, eyni zamanda Azərbaycan telekanalları məs hadisənin baş verdiyi o qanlı yerdən canlı yayımlar elədilər. Saatlarla canlı yayımlar oldu ama siz deyən kimi dünyanın nədənsə həmin ərafədə gözü yumulmuşdu. Gözü yumulmuşdu. Çox doğru. Deməli həmin raket atəşləri nəticəsində ə, mən məlumatı götürmüşəm. Deməli 10 uşaq, 28 qadın olmaqla 93 dig sakin öldürüldü. 454 mülki şəxs yaralandı. Bu cinayət deyilmi? Bu cinayət dincə haliyə qarşı, yəni cəbhə xəttindən, döyüş meydanından tamamilə uzaq bir məsafədə yerləşən Gəncəni, Göranboyu, Bərdəni, Naftalanı min keçirə rakət atəşin tutmaq bu artıq beynəlxalq cinayətdir. Yəni təbii ki, bunlar hamısı araşdırılır və bu yaxında Azərbaycan Baş Prokurorluğunun və Xarici İşlər Nazirliyinin birgə bəyanatında qeyd edildi ki, bu cinayətlər hamısı araşdırılır, isimlər, adlar bəllidir və beynəlxalq məhkəmələrə müraciət edilibdi. İndi gözləyək bə ağ arzulayək ki həmin o hərbi cinayətkarlar cəzalandsın ki gələcəkdə bir də heç bir ölkədə heç bir xalq bu cür derək, terror hadisələrinə məruz qalmasın bütün bunların hər birisi e, detallı şəkildə sənədlərlə artıq vurğulandığı kimi təqdim olunubdu və təbii ki bu məsələlərə sülh müqaviləsi bağlanandan sonra e, hüquqi müstəvidə e, daha diqqət ayrılacaqdı və bu proseslər sonrakı mərhələdə davam etdiriləcəkdi və hətta Erməni vəhşiliyi. Ermənlərin müharibə cinayətləri o həddə çatdı ki, onlar 5 dəfə ardıcıl formada Gəncəni raket atəşinə tutdular gecə yatdığı yerdə dinc insanları qət edədilər. Bəli, bu Ermənistanın törətdiyi müharibə cinayətlərinin hələ bir hissəsidir. Bəs 1-ci Qarabağ savaşında Ermənilərin törətdiyi Bəşəri cinayətlərin, müharibə cinayətlərinin siyahısında başqa nələr vardı? Mən istəyərdim, elə bu yaxınlarda da, ə, hətta ötən ildə ə, bizim işğaldan azad olmuş ərazilərdə tapılmış kütləvi məzarlıqlara diqqət yetirək. Ermənilər bəşəri cinayətlərini, müharibə Hət cinayətlərini, bəşəri. mülki insanlara qarşı olan cinayətlərini davam etdiriblər. İstər Edillidə, istərsə başlıb ildə tapılan kütləvi məzarlıqlar, digər ərazilərimizdə də hələ bundan sonra tapılacaq də kütləvi məzarlıqlar, çünki 4000-ə yaxın soydaşımızın bu günə qədər taleyi bəllidir. Bununla bağlı Ermənistan beynəlxalq aləmə belə bir dəfə olsun açıqlama vermir. Baxmayaraq ki, cənab İlham Əliyev bütün diplomatik görüşlərdə, bütün beynəlxalq tədbirlərdə, ən ali tribunalarda bu məsələləri dəfələrlə xatırladır. Amma demokratiyadan dən vuran ölkələr həmin ərəfədə nədənsə qar olurlar. Bakı müəllim, gələcək kütləvi məzarlıqlar məsələsinə, bunun özü birbaşa müharibə cinayətlərinin tərkib hissəsidir. O barədə sizin fikrinizi dinləyək, buyurun. Kütləvi nəzarətlərlə bağlı bir maraqlı fikirdə ondan ibarətdir ki, e, belə bir 1915-ci il analogiyasını aparsaq, bəlkə də çox maraqlı bir dilemmə qarşısında qalardıq. Bəs bir nəfər niyə demir ki, 1915-ci ildən 2022-ci ilə qədər artıq 107 il keçib. Bir xalqdan 107 il ərzində intiqam alarlar? 1988 e, deməli 1993-cü illər arası, ən çoxu da 1991-1993-cü illərdə cilçlə şəkildə işğal olunan Azərbaycan torpaqlarında açılan qəbirsanuqlar bir də onun sübut edir ki, ermənilər həddindən artıq, bəlkə də mən belə deyərdim, heç insaniyyətə uymayan bir şəkildə bizim hərbiçilərimizə qarşı çox amansız bir şəkildə soyqırım ediblər. Hətta bu dəfn edilən insanların üzlərində, simalarında da öz əksini tapır baxanda bilirsən ki, bunlar hansı mülki vətəndaşın, hansı cəhərcə olmuşdur. Dünya praktikasında belə hadisələrə biz rast gəlməmişik. Erməni genosidi, erməni soyqırımı, erməni masaxizmi. Ölən insanların üzlərində belə dəhdən müxtəlif işarələr çızılması, onların bədənlərinin təhqir edilməsi, burunlarının, qulaqlarının kəsilməsi, gözlərinin çıxarılması. Ümumiyyətlə soyqırım var soyqırım amma da bu dərəcədə Allahsız olmaq, bu dərəcədə insaniyyətə uymayan bir soyqırım təsəvvür edilmir. Yəni mən ermənlərdən sonra ikinci belə bir xalqa təsəvvür edə bilmirəm. Amma sonda gəldiyimiz nəticə odur ki, 1-ci Qarabağ savaşında, 2-ci Qarabağ savaşında biz qarşıya qoyduğumuz məqsədə doğru getmişdik. Amma Çox təəssüflər olsun ki, birinci Qarabağ müharibəsi zamanı Azərbaycanı dəstəkləyən qüvvələr yox idi. Türkiyədə hakimiyyətdə hansı qüvvənin, e, deməli, hökmran olduğunu bilirik. Türklərin, Türkiyənin bizə təsiri çox az idi. Bir türk olaraq, bir türk xalqı olaraq qəlbimiz həmişə bizimdə bir olub. Amma siyasi elitanı düşünəndə bizim türk xalqından inciməyə haqqımız çatmır. Amma şükür İkinci Qarabağ müharibəsi zamanı biz Türkiyənin Azərbaycanə elə bir siyasi, hərbi dəstəyini sübut etdi ki, e, vallahi bəlkə də indiyə qədər olan bütün məsələlərin hamısına sanki bir aidiyyəti gəldi. Biz gələcək hesablamış siyasətimizi düzgün aparmalıyıq. Biz Zəngəzur dənizini e, üzərində çox dayanmalıyıq. Zəngəzur torpağı Azərbaycanın öz halalı torpağıdır. Zəngəzur Türkiyə ilə Azərbaycanın arasında yerləşən qədim türk torpağıdır. Buradan da İran na Russiya amili ya Çina amili ya dünyanın başqa dövlətləri dəhliz kimi özləri üçün istifadə edə bilərlər. Biz dəhliz yox, artıq bütün bir, bir Azərbaycanın tərkib hissəsi olaraq Zəngəzur görəcək. Zəngəzur bizim haqqımızdır, Zəngəzur bizim torpağımızdır. Siz də qeyd etdiniz mənim həmkarım, həmin torpaqlar Azərbaycan xalqının iradəsinə uyğun olmayaraq ermənlərə verilibdir. Azərbaycan xalqının qəti fikri soruşulmuyubdu. Bir də dünya praktikasında maraqlı bir belə deyim də əvəzləmə var, ə, təzminat məsələsi var. Ermənistanın Azərbaycanla vurduğu ə, ziyan milyard dollarlara, bəlkə də daha çox ölçülür. Yəni ən böyük bir təzminat Zəngəzurdur. Biz bu gün onu ortaya atmalıq və Zəngəzurun elə o təzminatın tərkib hissəsi olmasında torpaqlarımızın, ərazi bütövlüğümüzün geri qaytarılması yolu kimi sintetik şəkildə verməyib ə, paşa məlih. Bütün hallarda biz bu qədər təcavüzə, terrora, etnik təmizləməyə, mərhus qalsaq da, soyqırma mərhus qalsaq da, biz xalq olaraq ayaqda qalmağı bacardıq. Biz xalq və millət olaraq öz kimliyimizi ortaya qoymağı bacardıq. Bundan böyük düşünürəm ki, heç bir anlaışı ifadə etmək mümkün deyil. Və e, müharibə cinayətlərinin tərkib hissəsi olaraq bu gün həm bəşəriyyəti narahat edən və eyni zamanda bizim mərhus qaldığımız iki amilə diqqət yetirmək istəyirəm. Birinci Qadağan olunmuş silahlar, təbii ki, burada söhbət mülki əhaliyə qarşı istifadə edilən qadağan olunmuş silahlardan söhbət gedir. Bura kasetli bombalar, reaktiv və balistik tipli raketlər, eyni zamanda mina məsələsi. Bu iki məsələyə istəyirəm Qurban Məmməd, diqqət yetirək. Bu da müharibə cinayətlərinin tərkib hissəsidir və bu gün cənab prezidentin də məs e, dəfələrlə nəsdəndirdiyi fikirlər ondan ibarətdir ki, ermənilər Azərbaycan ərazilərində milyonundan artıq mina basdırıb. Elə Astana görüşündə də cənab prezident məs İran ön prezidenti ilə yanaşı oturduğu masada onu bir daha dünyaya bəyan elədi. Ermənlərin təcavüzkar əməlləri, ermənlərin Azərbaycan xalqına yönəlik o bəşəri cinayətləri o tribunadan da vurğulandı və təbii ki, burada mina faktoru da ön plana çıxdı. İstəyərdin biz qadağan olunmuş silahların haqqında danışaq eyni zamanda minalardan danışaq çünki bunlar da 44 günlük savaşda bizə qarşı yönəlmiş müharibə cinayətlərinin tərkib hissəsidir. Buyurun. Deməli həmkarımın fikrini biraz genişləndirərək bunu demək istəyirəm ki, yəni bu erməni cinayətləri ilə bağlı tapılmış toplu məzarlıqlar Fərrux, Fərruxda, Daşaltıda edildi də. Bunlar mən deyərdim ki, edilmiş cinayətlərin az bir hissəsidir. Nə üçün? Çünki 1-ci Qarabağ savaşında ə, bizim 3000 3171 nəfər hərbçimiz oldu. Mülki şəxslər 119 nəfər. Onlardan kişilər 3623, qadınlar 267, uşaq 71, qoca 326. Təbii ki, bu da edir 3890 nəfər itkin düşmüş insanımızın sayı. Yəni bunlar bəldi deyil. Brüsseldə üç tərəfli görüşdə, yəni 4-cü görüşdə, 5-ci görüşdən əvvəl prezidentimiz o məsələni də qaldırdı. Ermənistan bizə itkin düşmüş insanlar barəsində heç bir məlumat vermir. Təbii ki, Ermənistan bunların bu insanlarımızın hamısı da, yəni dediyimiz ki, o Daşaltıda, Edildidə, Fərruxdə olan insanların qətlə yetirilməsi kimi toplu məzarlıqlar mövcuddu. Yəni onların açılması Ermənistanın bir daha dünya çapında, dünya sə səviyyəsində işğalçı faşist bir dövlət olduğunu üzə çıxardan bir fakt olacaqdı. Məsələn xatırlayıram, prezidentimizin bir müddət əvvəl <coughs> Zəngiləndə Ağlı kəndin açılışında çox, yəni mənim fikrimi çəkən, diqqətimi çəkən fikir söylədi, ifadə işlətdi. Birincisi Erməni faşizmi İkincisi də beynəlxalq hüquq işləmir. Bu prezidentin dediyi ifadələr və çox haqlı olaraq o fikirləri söylədi. Yəni ermənilər faşistlər, yəni o bir növ o, belə deyək ki, yazan insanlar üçün, jurnalistlər üçün, ondan sonra elmi adamlarımız üçün, sosial şəbəkə istifadəçiləri üçün, yəni ki, ermənin faşizmi ifadəsini bütün yazılarda istifadə etmək lazımdır. İkincisi də beynəlxalq hüququn işləməməsi. Yəni, ən bu, ciddi problemlərdən biridir. Bəli. Maraqlıdır ki, beynəlxalq hüquq bizə çatanda işləmir. Amma dezinformasiya əsasında əsassız iddialara söykənərək beynəlxalq hüququ işə sala bilirlər. Mən o subut kimi, yəni beynəlxalq hüququ işləməməsini, yəni müharibə dövründə, vətən müharibəsi dövründə dediyimiz şəhər, rayon, qəsəbə və kəndlərə ermənlərin atdığı kasetli bombalardı. Yəni oullar bilirsə kasayetin bombaların modifikasiyasının əsl olaraq 47 62 bombalar, bombalar da ola bilər. Yəni bir atışda onlar 47 hissəyə, 62 hissəyə bölünərək əhaliyə, dincinsana və yəni, kütləvi ziyanlar vura biləc silahlardı. Yəni bunlarda qadağan olunmuş silahlardı. Və çox maraqlıdır ki, 44 günlük müharibədə dayanmadan Rusiyadan İran ərazisi vasitəsilə silahlar daşınırdı, Fransa və silahlar daşınırdı. Dayanmadan hər gün daşınırdı. Ancaq buna baxmayaraq ə, Azərbaycan ordusu onları elə bir hala saldı ki, onların o göndərdikləri silahlar da onlara heç bir köməkli edə bilmədi. Xatırlayırsınızsa, Şuşada bir ə, epizod getdi, yəni bir çəkişdi Şuşada. Orda İskəndər raketlərinin tapılması və onun nə məşitdirilməsi. Məlum oldu ki, həmin modifikasiyalı raketlər, İskəndər raketləri ixporta gedən ə, raketlər deyil. Onlar ancaq Rusiyanın özündə istifadə olunan raketlərdir. Yaxşı, bunlar necə Ermənistana gəlib çatdı? Yəni bu sual verildi, qarşı tərəfdən cavab alınmadı. Hələ də susurlar. Hələ də susurlar. Yəni İskəndər raketləri bilirsiniz, onlar çox dəhşətli, qorxulu ə, silahlardır. Onlar nüvə başlığı daşıya ə, daşımaq gücünə malikdir. Ə, mən, yəni eşitdim bu məlumat, bilmirəm nə dərəcədə doğrudur, yalandır, ancaq onu deməyə məcburam. Məsələn, məndə olan məlumata görə Rusiyanın Cənub Federal Hərbi ə, Dairəsindən 2 İskəndər yoxa çıxıbdı. Yəni 2, bilsə bir maşın iki İskəndər olur. Maşın yoxa çıxıb ən yəni, standart maşınları və onlar nə üçün isə Ermənistanda meydana olublar. Ancaq buna baxmayaraq, onlara heç bir köməyi faydası olmadı. Azərbaycan ordusu beləliyək, həmin Ermənistanı, yəni uğursuz Ermənistan mən deyərdim. Ermənistan həqiqətən uğursuz dövlətdir, baş tutmayan dövlətdir. Əgər bir orda dövlət ə çalışırsa ki ə, öz ərazisinə digər gücləri cəlb eləsinlər, bu təbii ki uğursuz dövlətdir. Mən özümə qeyd aparmışam, 3 görüş ə, Rusiyanın moderatorluğu ilə keçirilibdi. Sülh danışıqları 5 görüşdə Brüsselin köməklilə keçirilibdi. Yəni iştirakçılıq danışıqlar. Əsas məsələlər orada nə olubdu? Sərhədlərin demarkasiyası, ondan sonra ə, tə, kommunikasiyanın açılması ə erməni qoşunlarının çıxarılması. Bəli, Qarağaqda olan terrorçu qrupların təcili təmizlənməsi, təmizlənməsi və bir də, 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 də bayaq sizin vurğuladığınız kimi hansı ki bizim müharibəninci Qarağaq savaşı dövründə itkin, itkin düşmüş, düşmüş şəxslərimizlə bağlı olan məsələ. Bax ba, bu onlar amma heç bir nəticə yoxdur. Deməli ermənilərin və onun havadarlarının məqsədi təxribatlar törətməkdir. Cənub Qafqaz regionuna xarici qüvvələri cəlb etmək, onlara müşahidçiləri cəlb etmək onların silahlı qüvvələrini cəlb etmək və bununla da regionu daim şey, gərginlikdə saxlamaqdan ibarətdir. Bu sentyabrın 13-ündə mən deyərdim, buna mən təxribat deyərdim, o videonun yayılması, bu erməni təxribatları, yəni sentyabr ayında, avqust ayında bunlar hamısı bir məqsədə xidmət edirdi mənim fikrimə görə. Makronu masaya yerləşdirmək. Makronu masaya oturtsalar belə Makron zaten Avropada da uğurçu siyasətçi kimi qəbul olunur. Buna istər Amerikanın Makronu ilə münasibəti, istər Avropanın aparıcı dövlətləri, Böyük Britaniyanın, İtaliyanın, İspaniyanın Makronu ilə münasibəti, Almaniyanın Makronu ilə münasibəti və Makronun bir siyasi lider kimi əslində öz xalqının, öz dövlətinin maraqlarını müdafiə edə bilməmək gücündə olması da açıq-aydın görünür və bu gün Makron əslində Ermənlərin əlində alı tə çevrilmiş Erməni lobisininlərində alətə çevrilmiş bir e, siyasətçidir, bir fiqurdur və nəzərə alsaq ki, e, oktyabr ayının 12-də e, o e, Fransa telekanallarına müsahibə verən zaman açıq şəkildə Ermənistanın bütün təcavüzkar əməllərinə dəstək göstərdi. Mən hər zaman Ermənistanın yanında. Bircə qaldı ki, Macron desin ki, mən Ermənliyəm. Amma bütün mulların hamısı əbəsdir. Baxmayaraq ki, beynəlxalq hüquq işləmir, amma buna rəğmən Azərbaycan dövləti özünün o iradəsini ortaya qoyubdu. Azərbaycan dövləti və Azərbaycan xalqının milli maraqları çərçivəsində öz siyasətini diplomatiya sahəsində də davam etdirir. Güclü olmaq lazımdır. Təbii, də? bütün hallarda bu həm də bizim milli birliyimizdən keçir. Artıq biz ayrılmaq vaxtına çatır. Mən sizə hər birinizə öz təşəkkürümü bildirirəm. Çox, Çox sağ olun. Vaxt ayırdı siz və gəlib çox önəmli bir məsələnin müzakirəsində iştirak etdiniz. Dəyərli tamaşaçılar, bizim bu gün apardığımız müzakirədən gəlinən qənayət ondan ibarətdir ki, ermənilər müharibə cinayətlərini təhqiqə indi törətməyiblər. Onlar müharibə cinayətlərini 20-ci əsrin əvvəllərində bir neçə dəfə törədiblər. Sonrakı mərhələdə, dinc dövrdə də onlar bizim insanlarımıza qarşı etnik ayr seçkilik çərçivəsində yanaşmalar sərgiləyiblər, insanlarımızı deportasiyaya məruz qoyublar və təbii ki, 80-ci illərin sonlarından başlayan Qarabağ adı altında Qarabağın dırnaq qaraçısı müstədilliyininə cəhd adı altında başlattıqları o məkrli planı reallaşdırma istiqamətində də bunlar fəaliyyətə keçdilər. Bizim ərazilərimizi 20% işğal etdilər. 30 ilə yaxın bir müddət ərazilərimizi işğal altında saxladılar. Bizə qarşı ciddi şəkildə və demək olar ki, bəşəri cinayətlər törətdilər. E, həm insanlarımızı qətl elədilər, torpaqlarımızı sıradan çıxarddılar, təbiətimizə zərər vurduldular, maddi-mədən irsimizi dağıtdılar, amma bizim xalqımızın iradəsini sındıra bilmədilər. Azərbaycan dövləti 1994-cü ildə imzaladığı atəşkəs müqaviləsindən sonrakı mərhələdə özünün qaşə qoyduğu o strateji hədəflərə doğru pillə-pillə, addım-addım irəlilədi. Biz ordumuzu gücləndirdik. Biz Azərbaycan Silahlı Qüvvələrinin nəyə qadir olmasını məhz 2020-ci ildə real şəkildə ortaya qoyduq. Əslində 2016-cı, 2014-cü illərdəki bəzi lokal hərbi əməliyyatlarda Azərbaycan ordusunun gücü ortadaydı. Bu həmlələ Təpə əməliyyatında, həm də digər hərbi əməliyyatlarda, aprel döyüşlərində də aydın şəkildə ortadayıdı. Amma biz 2020-ci ildə Ermənlərin başlattığı hücumlara cavab olaraq 27 sentyabrda həyata keçirdiyimiz əks hücum əməliyyatlarının nəticəsində 44 gün müddətində Ermənlərin hansı yerdə olmalarını onlara göstərməyə bacardıq. Amma Ermənlərin müharibə cinayətlərini isə sadalamaqla bitirmək mümkün deyil. Bir daha qayıtmaq istəyirəm ermənlərin bizə yönəlik törətdiyi müharibə cinayətlərinin bir hissəsinə. Birinci Qarabağ müharibəsində kütləvi şəkildə insanlarımızı qətl edərək onları kütləvi məzarlıklara gömdülər. Sonrakı mərhələdə insanlara yatdığı yerdə hücumlar təşkil etdilər. Dinc insanları kütləvi şəkildə qırdılar. Ağdavanda, Qara Dağlıda, Şəllidə, Meşəlidə, Malbəlidə, Daşaltıda, Ballı Qayada və s. Sonrakı mərhələdə isə bunlar yenə də öz təcavüzkar əməllərini və bəşəri cinayətlərini vəm etdirdilər. Hansı halda? İşğal etdikləri ərazilərin böyük bir hissəsini minalı ərazilərə çevirdilər. Minaların basdırılması mülki əhaliyə qarşı yönəlik addımlardan biridir. Bəşəri cinayətlərdən biridir və bizim dövlətimiz tərəfindən də dəfələrlə vurğulanıb ki, ermənilər bizim işğal etdikləri ərazilərdə, hazırda bizim azad etdiyimiz ərazilərdə 1 milyondan artıq mina basdırıblar. Cənab prezident Astana samitində də vurğuladı ki, bu minalardan qurtulmaqdan ötürü 30 ilə yaxın vaxt lazımdır. 25 milyard dollardan yuxarı vəsait lazımdır. Bəli, bu da Ermənlərin bəşəri cinayətlərinin, müharibə cinayətlərinin tərkib hissəsidir. Son dövrlərdə aşkarlanan kütləvi məzarlıqlar Ermənlərin bəşəri cinayətinin tərkib hissəsidir. Bayaq vurğuladığımız 44 günlük savaş dövründə 27 sentyabr - 10 noyabr tarixləri arasında bizim din cəhalimizin məscunlaşdığı ərazilərə, şikəntlərə Şəhər mərkəzlərinə dinc insanların yatdığı evlərə edilən hücumlar, terrorlar və kütləvi şəkildə insanlarımızın öldürülməsi. Eyni zamanda bizə qarşı qadağan olmuş silahlardan istifadə. Bəli, bunlar Ermənlərin Azərbaycana qarşı, bizim özümüzə qarşı tətbiq elədiyi müharibə cinayətləri idi. Qalır bu gün onların beynəlxalq hüquq qarşısında cavab vermələri. Bəli, bu çoxlu sayda suallar doğursa da, amma haqq nazildir, heç vaxt üzülmür. Azərbaycan da özünün ortaya qoyduğu siyasi iradəsini bundan sonra da davam etdirəcək. Bəli, tarixin elə bir dövrünə gəlib çatmışıq ki, onlar hansı gücə malik olmalarından asılı olmayaraq, arxalarında hansı dövlətin dayanmalarından asılı olmayaraq, bizim milli iradəmizin qarşısında aciz qalacaqlar. Biz haqq savaşı uğrunda döyüşürük, haqq savaşı uğrunda vururuq. Bizim bu gün növbəti mərhələdə davam etdirəcəyimiz savaşımız isə informasiya savaşıdır, diplomatiya savaşıdır. Bu da bizim milli birliyimizdən keçir. Biz Azərbaycan xalqının, Azərbaycan dövlətinin maraqları naminə milli birliyimizi ortaya qoymalıyıq və düşmənlərimizi informasiya savaşında da üstələməliyik. Biz daha bir önəmli mövzunu zamanında müzakirə etdik. Növbəti proqramlarda görüşmək ümidi ilə sağlamlıqla qalın.